Xarici İşlər Naziri Ceyhun Bayramov Münxen Təhlükəsizlik Konferansı çərçivəsində qarşı tərəfin müraciəti əsasında Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi James O'Brien ilə görüşüb. Ceyhun Bayramov 5 ay sabitlik hökm sürəndən sonra heç bir təhrik edici amil olmadan snayper atəşi nəticəsində Azərbaycan hərbi qulluqçusunun yaralanması ilə nəticələnən Ermənistan təxribatının sülh prosesinə zərbə vurmaq məqsədi daşıdığını diqqətə çatdırıb. Bununla yanaşı Avropa İttifaqının Ermənistandakı missiyasının Azərbaycan əleyhinə təbliğat vasitəsi kimi geniş şəkildə sui-istifadə olunmasının binokl diplomatiyasının qəbul edilməzliyi diqqətə çatdırılıb. Sülh sazişi layihəsinə gəldikdə Ermənistanın konstitusiyasında, qanunvericilik aktlarında, beynəlxalq təşkilat və məhkəmələrdə ölkəmizin ərazi bütövlüyü və suverenliyinə qarşı davam edən ideyalar bir daha xatırlanıb və bu ideyalardan əl çəkməyin vacibliyi vurğulanıb.